Bugündən ölkədə qış turizm mövsümünə start verilir. Bu məqsədlə Şahdağ Turizm Mərkəzinə media turu təşkil olunub. Bu barədə daha ətraflı birbaşa bağlantıda əməkdaşımız Niftullah Məmmədli məlumat verəcək. Salam Niftullah, buyur, söz səndədir. Salam, hər vaxtınız xeyir olsun. Sizi və izləyicilərimizi Azərbaycan dilbəl güşələrindən biri olan Qusar rayonundan salamlayırıq. Bugündən artıq ölkəmizdə qış turizmi start götürdü və elə bu məqsədlə Şahdağ Turizm Kompleksində mediatur təşkil edilir. Mediatur ilk gündən artıq öz işinə təqdimat mərasimi ilə başladı və burada təqdimat mərasimində qış turizminə hazırlıq prosesi olduğumuz Şahdağ Turizm Kompleksi ilə bağlı ətraflı məlumatlar və eləcə də Azərbaycanda bir ildə turizmin yekunları ilə bağlı hesabatlar bölüşülür. Burada bir çox media nümayəndələri, kütləvi informasiya vasitələrinin nümayəndələri iştirak edirlər. Artıq təqdimat mərasimi başa çatmaq üzrədir və media nümayəndələri də öz suallarını adiyyatı qurumlara ünvanlayırlar və qarşıdakı günlərdə də onu da qeyd edim ki, ümumilikdə mediatur 2 gün davam edəcək və qarşıdakı günlərdə də bir-birindən maraqlı proqram bizi gözləyir və istərdim ki, mediaturla bağlı ümumi ətraflı məlumatları yanımızda müsahibimiz var. Günel Bədalova, Azərbaycan Turizm Bürosunun sektor müdür. Daha ətraflı məlumatlar biz ondan işləyək. Hər vaxtınız xeyir olsun. Günel xanım, istəyərdik mediaturla bağlı daha ətraflı məlumatlar siz çatdırasınız. Buyurun. Təşəkkür edirəm. Bəli, mediatur bugündən başlayaraq sabah da davam edəcək. Bugün bizim bildiyimiz kimi konfransımız keçir. Daha sonra Şahdağ kompleksi ilə tanışdıq. Şahdağda yerləşən həm Şahdağ oteli, həm də Zirvə Qaya otelləri ilə tanışlıq olacaq. Daha sonra burada turistlər üçün nəzərdə tutulan əyləncələr, ümumiyyətlə digər fəaliyyətlər, yerləşən restoranlar və bütün infrastrukturla geniş təqdimat, infrastrukturun geniş təqdimatı olacaq ki, bizim burada hazırda olan media nümayəndələri tam məlumatlı olsun. Təşəkkür edirik ətraflı məlumatları bizlə bölüşdüyünüz üçün. Bəli, siz müsahibimizdən də artıq ətraflı məlumatları eşitdiniz və mediaturun ilk günündə təqdimat mərasimi hələ də davam edir. Təqdimat mərasimindən sonra turizm kompleksi ilə tanışdıq olacaq və kim nümayəndələri, media nümayəndələri kompleksin ərazisini gəzəcəklər. Burada qış turizm üçün yerli və əcnəbi qonaqlar üçün burada hazırlanan aktivitələrlə, attraksionlarla, fəaliyyətlərlə tanış olacaqlar və bizim bu saatda çatdıracaqlarımız bu qədər. Buyurun, əlavə sual yoxdursa söz sizdədir. Xeyr, sualımız yoxdur. Çox sağ olun, İftullah, ətraflı məlumata görə.